Xasay, Balakənin abadlığına töhfə verən fədakar rəhbər. Balakən rayonunda kanalizasiya infrastrukturunun qurulması və yenilənməsi istiqamətində həyata keçirilən işlər əhalinin rahatlığına və şəhərin abadlaşdırılmasına mühüm töhfə verir. Bu sahədə əməyi ilə seçilən şəxslərdən biri də Osmanov Xasaydır. Osmanov Xasay öz məsuliyyətli yanaşması, işgüzarlığı və peşəkarlığı ilə həyata keçirilən kanalizasiya layihəsinin keyfiyyətlə icra olunmasına xüsusi diqqət yetirir. Onun rəhbərliyi və təşkilatçılığı ilə görülən işlər nəticəsində bir çox ərazilərdə kanalizasiya sistemi yenilənir, ətraf mühitin mühafizəsinə və sanitar vəziyyətin yaxşılaşdırılmasına mühüm töhfə verir. Əhali arasında səmimi münasibəti, işinə vicdanla yanaşması və qarşıya çıxan problemlərin operativ həlli Osmanov Xasayın hər zaman fərqləndirən xüsusiyyətlərindəndir. O fəaliyyətində insanların rifahını və rahatlığını əsas prioritet hesab edir. Balakənin inkişafına göstərdiyi xidmətlər, zəhmətkeşliyi və məsuliyyətli fəaliyyəti təqdirə layiqdir. Gələcək fəaliyyətində də ona yeni uğurlar, möhkəm can sağlığı və həyata keçirdiyi bütün layihələrdə müvəffəqiyyətlər arzulayırıq.